İki sahil internet televiziyasına baxırsınız. Hər vaxtınız xeyir. Milli mənəvi dəyərlərini qoruyub saxlaya bilməyən xalq həqiqi millət həqiqi xalq ola bilməz. Bu fikirlər ümumilli lider Heydər Əliyevə məxsusdur. Bugün studiyamıza dəvət etdiyimiz qonağımızla birlikdə milli köklərə söykənən mənəvi dəyərlərimizdən danışacağıq. Qonağımız Mənəvi Dəyərlərin Təbliği Fondunun icraçı direktoru Mehman İsmailovdur. Xoş gəlmişsiniz Mehman müəllim. Təşəkkür edirik dəvətimizi qəbul edib studiyamıza gəldiyinizə görə. Xoş gördük. Mən də sizə çox təşəkkür edirəm məni dəvət etdiyiniz üçün. Mehman müəllim, təklif edirəm ki, ilk öncə başlayaq. Milli mənəvi dəyərlər deyəndə nə başa düşülür? Ümumiyyətlə, bəşər tarixinə biz nəzər salsaq, elə ən qədim dövrlərə təhlillər apardıqda, aldıqda görürük ki, insan var olduğu gündən yaşadığı dünyaya bir anlam vermək, bir məna vermək arayışı içində olub hər zaman. Yəni, istər bunu kitabələrdə görə bilərik, istər bizə gəlmiş ən qədim digər abidələrdə görə bilərik ki, insan daim arayış içərisində olub. O baxımdan mənəviyyətin tarixi insanın tarixi ilə belə deyək. Həm yaşıddır, insan bilirsiniz, sadəcə maddi varlıq deyil, o həm də mənəvi yönü olan bir varlıqdır. Ona görə də təbii ki, onun mənəviyyətlə həm yaşıd olmasının məhz səbəbi də elə bundan ibarətdir. Hər dövrdə mənəvi dəyərlər, belə deyək, cəmiyyətlər üçün aktual olub. Düzdür, təkamül keçirib. Cəmiyyət inkişaf etdikcə, dəyərlər sistemində də inkişaf olub, dəyişiklik olub və yaxud inkişaf deyilmək daha doğrusu dəyərlərin təkamülü deyə bilərik buna. Biz mənəvi dəyərlərin cəmiyyətdəki rolu mövzusundan yola çıxsaq, təbii ki, Azərbaycan xalqı da qədim bir xalq kimi dərin mənəvi dayaqlara əsaslanan bir xalqdır. Azərbaycan məhz, eyni zamanda Azərbaycan dövləti də həmin dayaqların, əsas dayaqlarından biri də məhz bu xalqın dəyərlər sistemidir. Ona görə də dəyərlər məfhumu ilə bağlı biz nə qədər danışsaq, belə deyək, onu bir-iki cümlə ilə izah edə bilmərik. Amma ümumi götürəndə dəyər bir cəmiyyətin yaratdığı, ortaya qoyduğu, yaşatdığı və nəsillərdən nəsillərə ötürdüyü belə deyək, bir dəyərlər topluluğuna biz mənəvi dəyərlər deyirik. Bu mənəvi dəyərlər ola bilər ki, sırf bir cəmiyyət üçün keçərli ola bilər. Eləsi var ki, sırf bir coğrafiya üçün keçərli ola bilər. Amma elə bəzi dəyərlər var ki, bunlar ümumi bəşəridir, bəşəriyyətin birgə ortaya, ərsəyə gətirdiyi dəyərlərdir. O baxımdan təbii ki, dəyərlər mövzusu keçmişdə necə aktual isə bugün də o aktuallığını qoruyur. Dünyada baş verən proseslərdən asılı olmayaraq gələcəkdə də dəyərlərin öz aktuallığını qoruyacağımı düşünürəm. Təşəkkür edirəm. Bugün Azərbaycan dünya birliyinə sürətlə inteqrasiya edir. Milli mənəvi dəyərlərin qorunub saxlanılması hansı səviyyədədir? Biz tarixən biraz əvvəldə qeyd elədik. Tarixən Azərbaycanda bir çox dövlətlər qurulub. Azərbaycan dəyərlərin yaşadılmasına bu dövlətlərin özünə məxsus rolu olub. Amma bugün müasir dünyada müasir Azərbaycan dövləti mövcuddur və müasir Azərbaycan dövləti də məhz dünya ilə inteqrasiya olunarkən həm də öz dəyərlərini himayə edərək, qoruyaraq və qarşılıqlı təsirlənərək digər dəyərlər, mədəniyyətlərin məxsus olan dəyərlər sistemi ilə, digər cəmiyyətlərə məxsus dəyərlər sistemi ilə təbii ki, qarşılıqlı təsir içərisində bu öz dəyərlərini yaşadır və yaşadacaqdır da. Bir məsələni mən xüsusilə vurğulanmaq istəyirəm ki, bilirsiniz, əvvəllər millət, xalq məfhumu çox geniş yayılmamışdı. Hətta bir neçə əsrdə artıq bunlar ön plana çıxmağa başlayıb. Əvvəllər bilirsiniz, ümmətçilik var idi və yaxud da başqa-başqa formalarda bu ifadə olunurdu. Amma xüsusilə son iki əsrdə ki, bu millət, xalq məfhumları ön plana çıxmağa başladıqdan sonra o xalqın, o millətin belə deyək, ayaqda tutan, onun bir xalq kimi varlığını təzahürü olan dəyərləri
təbii ki, çox ön plana çıxmağa başladı. Bu baxımdan Azərbaycan xalqının da istər xüsusilə 19-cu əsrdən etibarən müasir bir millət kimi, bir xalq kimi bir deyək, dünya səhnəsində yenidən özünü təqdim etməsində təbii ki, bu dəyərlərin çox böyük rolu olub. Baxmayaraq ki, biz bir neçə dəfə işğala məruz qaldıq, istər Çar Rusiyası dövründə, istər Sovetlər İttifaqının tərkibində olarkən, təbii ki, o dövrdə dəyərlərimizi müəyyən dərəcədə yaşada bildik. Amma müstəqillik bizə dəyərlərimizi nəinki yaşatmaq, həm də belə deyək ki, həm inkişaf etdirmək, həm qarşılıqlı başqa mədəniyyətlərlə, başqa coğrafiyalarla, başqa ölkələrlə, başqa cəmiyyətlərlə qarşılıqlı necə deyək, təsirlənmək, təsir etmək imkanı qazandırdı. O cümlədən bizə məxsus olan dəyərləri Azərbaycan adı altında dünyanın hər bir yurşəsinə, belə deyək, təqdim etmək şansını bizə qazandırdı. O baxımdan sürətlə dünyaya inteqrasiya olan Azərbaycanda bu məsələ çox aktualdır. Dövlətin də bilirsiniz siyasəti, ümumiyyətlə, bu istiqamətdə genişdir. Azərbaycan dövlətinin həm inteqrasiyası dünyaya, həm iqtisadi olsun, siyasi olsun, mədəni olsun, yəni bütün sahələrdə bu özünü göstərir. Məhz dəyərlərin bir çox sahədə bu inteqrasiyada mühüm rol oynadığını biz görürük və gələcəkdə bunun bir daha, yəni şahid olmaqda davam edəcəyik. Mehman müəllim, şəxsiyyətin, fərdin formalaşmasında bu milli dəyərlərin, dəyərlərə sadiqliyin nə dərəcədə vacib rolu var? Əlbəttə, necə ki, dəyərlər bildiyimiz kimi cəmiyyət fərdlərdən meydana gəlir, şəxslərdən meydana gəlir. Təbii ki, cəmiyyətin dəyərlərini fərdlər, şəxslər toplu olaraq ortaya qoyurlar. O baxımdan fərdin, şəxsin rolu çox danılmazdır, çox vacibdir burada. Və şəxsiyyətin meydana inkişafında, şəxsiyyətin qorunmasında təbii ki, dəyərlərin çox mühüm rolu var. Bunu o sahənin psixoloqlar da deyir, pedaqoqlar da deyir. Yəni bu araşdırılıb, təsbit olunub, sübut olmuş bir məsələdir. O baxımdan təbii ki, biraz müsahibənin əvvəlində də mən qeyd edirəm ki, insan sadəcə maddi, cismani bir varlıq deyil. Təbii ki, insanın mənəvi yönü olan bir varlıqdır. O baxımdan şəxsiyyət də cismanidən daha çox mənəviyyatla bağlı bir məsələdir. Yəni, o baxımdan təbii ki, dəyərlərin, şəxsiyyətin formalaşmasında, inkişafında rolu təbii ki, danılmazdır. Bunu biz ta uşaq yaşlarından, yəni ta insanın ömrünün sonuna qədər dəyərlərin onun şəxsiyyətini, belə deyək, uşaqlıqda bunu tərbiyə edirsə, gənclikdə bunu biraz daha tərbiyəni gücləndirirsə, amma sonrakı yaşlarda bunu daha da möhkəmləndirir. Yaşlandıqca bu artıq o şəxsiyyəti tam möhkəmlənən bir şəxsdə təzahür edərək ətrafa yayılmağa başlayır, ətrafa belə deyək də artıq təsir etməyə başlayır. O baxımdan təbii ki, şəxsiyyətin formalaşmasında və inkişafında dəyərləri məhz bu kimi rolu var. Mən mövzu barədə araşdırma eləyəndə xarici mütəxəssislərin bəziləri belə bir fikirlə qarşılaşdım ki, deyirlər ki, milli mənəvi dəyərləri yəni qorumaq lazım deyil, onlar özləri özlərini qoruyurlar. Bu fikirlə razısınız? Ümumiyyətlə, cəmiyyətin qarşılıqlı olaraq daim təsir altında, təsirlənərək davam etdiyi bir çox sahələr var. Məsələn, tutaq ki, cəmiyyət həm təsirlənir, həm də təsir göstərir. Necə ki, dində məsələn biz bunu görürük, başqa sahələrdə də bu eyni deyək ki, proses gedir. Mənəviyyat məsələsi də, milli və mənəvi dəyərlər məsələsində də təbii ki, biz bunu orada şamil edə bilirik. Nə deməkdir bu? Yəni, insan ortaya qoyur nəticə itibarilə bu dəyərləri və insan bunları yaşadır. Amma eyni zamanda insan onu yaşatmaqla yanaşı cəmiyyətin özünün qorunmasında da o dəyərlər mühüm rol oynayır. O baxımdan yəqin ki, o belə bir ifadə işlədir ki, cəmiyyət onu qorumasa belə dəyərlər özünü qoruyacaq. Çünki, yenə deyirəm, qarşılıqlı o təsiri elədir ki, bu qaçılmaz bir şeydir. Dəyərlər daim
gündəmdədir. Dəyərlər gündəlik həyatın içindədir. Artıq cəmiyyətlə o qədər yoğrulub ki, bunları bir-birindən ayırmaq da qeyri-mümkündür. O baxımdan təbii ki, dəyərlərin qorunması məsələsində sizin dediyinizə mən də qatılıram. Din mövzusuna da toxundunuz. Bəzi qüvvələr dinlərdən terrorizmə, ekstremizmə təhrik vasitəsi kimi istifadə edirlər. Bunun qarşısını almaq üçün hansı addımlar atılır və yaxud atılmalıdır? Ümumiyyətlə, din radikalizm, din terrorizm, din fanatizm məsələsi bilirsiniz. Sadəcə bir coğrafiya ilə, bir ölkə ilə, bir mədəniyyətlə bağlı məsələ deyil. Bunun tarixi çox belə deyək, xeyli əvvəllərə gedib çıxır. Bunu dünyanın istənilən coğrafiyasına biz nəzər salsaq, tarixdə o hadisələri yaşayıb, dini fanatizm, dini radikalizm hər dövrdə. Bunu Avropada da biz görə bilərik, Amerikasında da görmüşük, Asiyasında da, Afrikasında da bunlar olub. Amma son vaxtlar siz bilirsiniz ki, xüsusilə İslam dini ilə bağlı radikalizm, terrorizm, fanatizm məsələsi dünya gündəmində daha çox yer işğal edir. Bunun da təbii ki, bir çox səbəbləri var. Yəni, siyasi səbəbləri var, iqtisadi səbəbləri var, nə bilim, sosial məsələlərlə bağlı səbəbləri var və s. Bunları çoxaltmaq olar. Ona görə də təbii ki, bununla mübarizədə hər şeydən əvvəl o dinin özünün sırf belə deyək, mahiyyətinin anlaşılması və ortaya qoyulması və eyni zamanda onun daha çox tanıdılmasına ehtiyac var. Tutaq ki, bugün dünyada islamofobiya deyək ki, bir rüzgarı var, yayılır. Məsələn, islamofobiya ilə bağlı sorğu keçirsəz, xarici ölkələrdə, mən qeyri-müsəlman ölkələrində deyirəm, siz görərsiniz ki, daha doğrusu görünür, o aparılan sorğular da onu göstərir. Daha çox ön mühakimədən yola çıxaraq, məsələn, o dinə qarşı nifrət hissi yaranır və yaxud da ki, o dinin atributlarına qarşı, o dinin müqəddəsinə ilə bağlı yanlış fikirlərə düşülür. Onu digər dinlərə də şamil etmək olar. Təbii ki, bu sadəcə İslamla bağlı məsələ də deyil. Bunu başqa dinlərlə də bağlı şamil etmək olar. Ona görə burada əsas məsələ nədən ibarətdir? Bir, o dinin düzgün anlaşılması, o dinin öz mənbələrinin tam olaraq başa düşülməsi və sırf o dinin mahiyyətinin təqdim etdiyi şəkildə cəmiyyətə təqdim olması. Bu çox vacib məqamdır. Məhz bax, həmin o aqressiya deyək, cəhalət, fanatizm, radikalizm və s. məhz dinin tam dolğun şəkildə, bütöv şəkildə başa düşülməməsindən də qaynaqlanan bir problemdir. Bəzən biz görürük ki, hər şeyi yəni, dinlə də əlaqələndirmək doğru deyildir. Məsələn, tutaq ki, aqressiyanın da dindarlaşmasını biz görürük bəzən. Radikallığın da dindarlaşmasını görürük. Yoxsa bunu sırf dinin radikallaşması, din radikallığının səbəbidir və yaxud da aqressiyanın səbəbidir, terrorizmin səbəbidir. Bunu sadəcə din üzərinə yığsaq, təbii ki, biz əsas medalın digər üzünü qaçırmış olarıq. Çünki terrorizm yeni bir termindir, bilirsiniz. Yəni, terrorizm termini, bəlkə terror mahiyyət etibarilə daha əvvəllər gedib çıxsa da, amma terrorizm məfhumu yeni bir məfhumdur. Bunu biz sırf dindən qaynaqlandığını da deyə bilmərik. Amma terrorist düşüncənin dindarlaşması çox təhlükəlidir. Bax, bu ayrım çox önəmlidir. Məhz sizin də dediyiniz bu məsələdə bir, dinin tam mahiyyəti, iki, dinin o biraz əvvəl dediyim medalın iki üzünün də tam bilinməsi, göstərilməsi və ondan sonra üçüncü məsələdə dində bizim hal-hazırda danışdığımız dəyərlər sistemi ilə bağlı istər Quran-ı Kərimdə, istər İncildə, istər Tövratda, istər başqa dini müqəddəs kitablarına nəzər salsaq, o qədər prinsiplər var ki, niyə biz o prinsiplərdən danışmırıq? Məsələn, insanlar arasında ixtilafa gətirib çıxaracaq və o müqəddəs kitablarda da həmin prinsiplərlə, həmin məsələlərlə bağlı ixtilaflı məsələlər çox az yer tutursa, bunu niyə qabardırıq? Bu da çox ciddi bir problemdir. Yəni, bütün bunlardan yola çıxaraq biz həmin məsələləri ələ alsaq, onu daha aydın olaraq o dinin özünün də, dindarlaşmanın da, dini radikalizmin də hər birinin
harda yerleşdiyini, nədən qaynaqlandığını daha görə bilərik bəli. Uşaqların milli mənəvi dəyərlər, milli prinsiplər əsasında tərbiyə olunmasının vacibliyi Cənab Prezident də 7-ci qurultayda, yəni Azərbaycan Partiyasının 7-ci qurultayında bu mövzuya xüsusi toxundu. Bununla bağlı fikirlərinizi. Bilirsiniz, Azərbaycan, biz biraz əvvəl toxunduq ki, Azərbaycan ərazisində çoxlu dövlətlər qurulub. Təbii ki, bu dövlətlər elə belə deyək, tarixdə oxuduğumuz sətirlərdən ibarət deyil. Onların əsaslandığı, söykəndiyi bir çox şeylər olub. Bugün də Azərbaycan müstəqil dövlət kimi bilirik ki, günü-gündən inkişaf edir. Artıq xüsusilə bizim bu 44 günlük zəfərimiz, müharibədən sonra olan zəfərimiz bizim bu dünyada varlığımızı, birliyimizi, gücümüzü belə deyək də, daha da ortaya qoydu. Artıq ona görə də Cənab Prezidentin həmin çıxışda söylədiyi fikirlər məhz artıq güclənən, inkişaf edən, dünyada özünə məxsus yer tutmağa başlayan Azərbaycanda gənc nəslin tərbiyəsinin və Azərbaycançılıq ruhunda tərbiyəsinin mahiyyətini oyan Azərbaycançılıq çox geniş bir məfhumdur. Bax, məsələn, dəyərlər sistemi də orada çox mühüm yer oynayır və gənc nəsil də belə deyək, lokomotivdir, əsas mühərrikdir. Gənc nəslin tərbiyəsində təbii ki, biz dünyada yaşadığımız üçün müxtəlif mədəniyyətlərlə daim təmasda olacağıq, nəsə alacağıq, nəsə verəcəyik. Biz müasir dünyadan kənarda qala bilmərik. Müasirliyi biz onsuz da ki, çoxdan başlatmışıq. Yəni, Azərbaycan 19-cu əsrdən müasirləşmə yolunu tutan bir cəmiyyətdir. Bugün də proses davam edir. Amma bununla yanaşı, müasirləşmə heç də öz dəyərlərini inkar etmək deyil. Bugün, məsələn, gənclər arasında yanlış bir tendensiya yayılır ki, müasirləşmə deyəndə mən ona Avropa dəyərləri də demirəm. Avropanın, yox, o heç öz dəyərlərini qəbul etmək, imtina etmək kimi də başa düşənlər var. Amma bununla yanaşı, çox təəssüf ki, Avropa dəyərlərini deyil də Avropada o 3-cü, 4-cü dərəcəli məsələlər, hansı ki, o cəmiyyətin özündə belə tutaq ki, tənqid olunan məsələlərdir. Onu, məsələn, müasirlik adı altında gənc nəslin, onu, belə deyək də, gənc nəslə gəlib çıxması, aşılamaq və mən onu hətta sıramaq deyərdim, kənardan yəni də belə deyək. Bu, təbii ki, çox təhdidkar bir şeydir, cəmiyyətin birbaşa elə bil ki, təməlinə qoyulmuş bir, əsasına qoyulmuş bir dağıdıcı bir şeydir də. O baxımdan təbii ki, gənclərin həm bizim tariximizi, bizim ənənəmizi, bizim özümüzü, mühafizəkar yolumuzun da gənclər tərəfindən bilinməsi, onlara təbliğ edilməsi çox vacibdir. Amma bu demək deyil ki, biz dünyadan da imtina edirik. Təbii ki, eyni zamanda biz müasir ölkəyik. Müasirlik, yenə deyirəm, dəyərlərdən imtina etmək deyil. Əksinə, müasirlik özü dəyərləri yeniləmək deməkdir. Daha da yeniləyərək onu dövrün tələbinə uyğunlaşdırmaq deməkdir. Məsələn, Avropada olan müasirləşmə məhz belə baş verib. Onlar heç də bütün hər şeyi kənarlaşdırıb, özlərin deyək ki, söykəndiyi ənənəvi dəyərləri tamamilə rədd edib, yeni bir şey ortaya qoymayıblar. Əksinə, var olanı safçürük ediblər. Bəzi elə dəyərlər olur ki, tutaq ki, bunun artıq bugün cəmiyyətdə çox da yeri yoxdursa, bəzilərindən imtina ediblər. Amma bu imtina, yenə deyirəm, dəyərlər axı biz dedik, təkamül edir. Təkamül nəticəsində o imtina etdiyi dəyərlərin də bir daha da inkişaf etdirərək yenidən ortaya qoyublar. Amma söykəndiyi, əsaslandığı bir təməl məhz həmin dəyərləri olub. Ona görə də mən Cənab Prezidentin çıxışlarında da diqqətlə dinlədim. Məhz orada vurgulanan məqamda mən belə başa düşürəm ki, Azərbaycan gəncliyinin xüsusilə də həm özümüzü tanıyaraq, həm də dünyanı tanıyaraq, belə deyək də, dünyaya inteqrasiya edən bir gənclik olmasını, yəni mən belə başa düşdüm həmin cümlələri. Mehman mənim, təşəkkür edirəm dəvətimizi qəbul edib studiyamıza gəldiyinizə. Sağ olun, mən də sizə təşəkkür edirəm.
Çox sağ ol. Belə, sonda xatırladım ki, qonağımız Mənəvi Dəyərlərin Təbliği Fondunun icraçı direktoru Mehman İsmailov idi. Sağ olun, salamat qalın.